Gözlərdə kədər var, ürəklər hərarətlə döyünür. Qulaqlarındakı zəfər marşı ahnalələrinə qarışıb. Candan olub çıxdıqları yurdlarına bu dəfə ruh üçün qayıdır Xocalılar. Xocalının yaraları çox dərindədir. Bir xalqın müsibəti kimi yaddaşlarda izlər buraxan bu soyqırımının dəhşətləri isə zaman keçdikcə üzə çıxır. Bugünə də Xocalıda 21 nəfərin qalıqları aşkarlanıb. Düşmən öz cinayətlərini örtmək üçün insanlarımızı çuxurlarda kütləvi halda basdırıb. Tapılan və kimliyi dəqiqləşdirilən 7 nəfər isə ağır işgəncələrlə öldürüldüyü yurdunda 32 il sonra doğmalarının gözyaşları və dualarla son mənzilə yola salındı. اللهم اغفر للمؤمنين والمؤمنات والمسلمين والمسلمات O qanlı gecədən sağ çıxmağı bacaran və 32 il sonra öz yurdunu yenidən görən Xocalılarınsa bugün bir gözü gülərkən digəri ağlayır. Neçə illərdir gözləri yollardan çəkilməyən bu şəhid qızı, bu şəhid bacısı, o şəhid qardaşı artıq bugün bu torpaqlarda son ümidlərini bastırır. Onların gözləri yoldan çəkiləcək, amma içlərindəki ağrını, acını heç nə unutturmayacaq. Nə bilmirdi ölübdü, nə bilmirdi əsirdi, yəni itkin idi də, heç bir xəbər yox idi. Yəni 32 ildən sonra bizə xəbər gəldi ki, bəs atanızın nə işi tapılıb. Nə deyim valla, əsas odur gözümüz yollardan yığıldı. Gələ biləcəyimiz bir məzarı var artıq. Bəzi ailələrin isə itkiləri o qədər çoxdur ki, kimləri isə tapılsa da hələ də yolunu gözlədikləri doğmaları var. Mənim bu Xocalı hadisəsində, Xocalı faciəsində 4 qardaşım, 2 dənə gəlinimiz, anam, itkin düşüb də, faciə zamanı. Bunları da 32 ildən sonra bu yaxın vaxtlarda əzaları tapıldı, sümükləri. Nəşi bugünkü gündə Xocalımızda Xocalı qəbristanından dəfn olundu. İndi hələ üçü də durur, anam durur, gəlinlərimiz durur, qardaşım nəvəsi durur. İtkindilər, onlar da itkindir. İnşallah onların da bir məzarı olar. İnşallah, inşallah. Gözümüz yoldan çəkilər, yollardan çəkilər. İllər sonra qalıqları tapılan şəhidlərimizin, Xocalı sakinlərimizi dəfn etmək üçün gəldiyimiz Xocalıda vaxtı ikən azərbaycanlıların qəbristanlığını bu halda tapdıq. Belə ki, düşmən Azərbaycan insanının təkcə dirisinə qəsd etməyib. Bütün məzarlar demək olar ki, dağıdılıb və bu hala salınıb. İndi buraya gələn insanlar öz yaxınlarının, doğmalarının məzarını tapmağa, ayırd etməyə çalışır. Sən insan deyilsən, adam da qəbrin daşlarını qırarmı? Bu şəkili çəkin. 32 dənə güllə vurublar bu şəkilə. Bax, bu şəkili çəkin. 16 yaşında uşağa 32 dənə güllə vurublar şəkil. Bu mənim balcımdır. Bunu şəkilinə, bax, bu şəkilinə, bunları saymışam bir-bir. 32 dənə burada, 32 dənə güllə vurublar ona. Xocalı illər sonra ayaq basan Səlim kişi deyir ki, onlar qəbirləri dağıtmaqla kifayətlənməyib. 32 ildən sonra gəldim, çox mənə belə təsir elədi. Bizim qəbir sandıq, bax o kümbəzdən tutmuş düz o deyək, o qadın oturur və ora kimi, bura hamısı doluydu. Buradan aralardan da keçmiyor, hamısını qəbirlərimizə dağıdıblar. Bizim qəbir sandığımızın daşlarını hamısını aşırdıblar, hamısını qırıqlayıblar. Eləsi var daşların, hansı da mərmər daşlardır, onları hamısını aparıblar. Körpə Rasimin məzarı da erməni zülmündən kənar qalmayıb. Dayısı Səfər Məmmədov onun baş daşını illər sonra torpağın altından çıxardı. Mən axtarırdım, amma tapa bilmirəm. Uliyev Rais Hüseynoğlu, hə? Hüseynoğlu, 4 yaşında. 4 yaşında. Anası 3 aydır rəhmətə gedib, çox arz olurdu ki, bura gəlir. Burada şəkli var idi, hə? Şəkil olubdu, hə. Şəkil olubdu. Amma dağıdıblar. Dağılıb. Tapa bilməliyiz. Yox, şəkil yox. Daşı bir de buradan çıxardı. Otun altında qalmışdı. Elə keçəndə elə bildim ki, o qırıqlanan daşlardandır. Üstünü təmizləyəndə at familiyayla tanıdım. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. İndi yenidən qurulan Xocalıda az qala hər gün erməni cinayətlərinin üstü açılır. Faklarsa insanlıq üçün tarixi ləkədir. Kimisi mismarla, kimisi küt alətlə öldürülən əlyalın insanlar.
olduğumuz ərazi Qala Dərəsi adlanır. Qarabağ işğaldan azad edildikdən sonra ərazilərimizdə görülən bərpa quruculuq işləri bir tərəfdən də erməni cinayətlərinin üstünü açır. Belə ki, yaxın günlərdə Meşəlidən bu əraziyə su çəkilməsi nəticəsində aparılan qazıntı işlərində ərazidə yenidən insan qalıqları aşkarlanıb.